Salam əziz fermer yoldaşlar. Bu günləri Hacıqabır rayonunun Meyniman kəndində biz F1 kartof toxumu əkmişik. Bu günləri görürük ki, həqiqətən də F1 toxum çox gözəl bir toxumdur. Biz Hacıqabır rayonunun Muğan qəsəbəsində yerləşən Kimya Birliyinin nəzarəti və onun tövsiyəsi qarşısında əkdiyimiz bütün toxumların hamısına biz ondan tövsiyə alırıq. Gəlib bizim mütabiəti olaraq hər əkimimizlə özü məşğul olur. Bütün dərmanların, bütün kimyəvi dərmanların və toxumların hamısı ilə əlaqədar olaraq bizə öz tövsiyələrini vermişdir. Bu günləri hal-hazırda 1 may olmaq şərti ilə bu günləri bizim əkdiyimiz kartofun məhsuldarlığında öz boyunun həqiqətən bir kolun demək boyu 40 sm boyundadır. Özü də gül çiçəkləmə dövründədir. Biz onu bu günləri hal-hazırda biz indi elə tövsiyə eləmişik ki, bu günləri demək mayın 1-nə baxmayaraq mayın 20-si, 25-i biz bu toxumları demək yerdən çıxardacaq. Biz elə sentiner götürmüşük ki, həqiqətən də hər demək sentiner demək biz hər sentinerə 100 kiloqram demək hektara 1 ton, hektara 1 ton deməklə yox, hektara 100 ton kartuşka götürür. Çox məhsullarımız çox keyfiyyətlidir, çox gözəldir. Həqiqətən də baxırsan özü çox keyfiyyətlidir, qəşəng də toxumlarımızdır. Həqiqətən də Hacıqabır Kimya Birliyinin rəhbəri Xəzri müəllim həqiqətən də bizə hər tövsiyəsini vermişdi. Bu gün də məhsuldarlığımız göz qabağındadır. Həqiqətən də indi biz kartuşka sahəsindəyik. Kənarlarda da göstəriləndə görürsən bizim qarpız sahələrimiz, yemiş sahələrimiz. Bu günləri aranjman olan klyonkalarımızda hələ üstün atmamışıq, badımcan sahələrimiz var. Öz məhsulunu çox göstərmişdir. Biz həqiqətən də Hacıqabır Kimya Birliyinin rəhbəri Xəzri müəllimi başda vurmaqla bütün rəhbərlərimizin hamısına öz minnətdarlığımızı bildiririk. Bizə hər zaman öz tövsiyələrini veriblər. Öz əllərindən gələn belə necə deyim, imkanları bizə sərf eləmişlər. Biz fermerlərdə onlara arxayın olub, həmişə də məhsullarımızı sahələrimizi genişləndirmək üçün onlarla əlaqədar olaraq belə gözəl məhsullar yetişdirmişik. İnşallah ayın 20-si, 25-i kartuşkalarımız da çıxacaq. Belə yüksək məhsullar əldə edəcəyik. Çox sağ olun əziz fermerlər, əziz yoldaşlar. Biz nə deyək, göz qabağında da əkinlərimiz. Çox sağ olun, sizə minnətdarım. Çox sağ olun. Ay Allah, mən